İsrail ordusu Livana kütləvi hava hücumunun ikinci dalğasını başladıb. Qərb kütləvi informasiya vasitələrində yer alan xəbərlərə görə, hücum zamanı İsrail Beyrutda Fransanın iri neft hasilatçısı sayılan Total şirkətinin yanacaq doldurma məntəqəsini vurub. Qeyd edək ki, hücumdan bir neçə saat öncə İsrail Başnaziri Benjamin Netanyahu, başda Emmanuel Macron olmaqla qərb liderlərini İsraillə yetəri qədər dəstək olmadıqları üçün sərt tənqid edib. Sizinlə və yaxud siz olmadan qazanacağıq. Ancaq sizin utancınız müharibədəki qələbədən uzun müddət sonra belə xatırlanacaq. Netanyahu deyib.